koronavirus pandemiyası dövründə xüsusi karantin rejiminin tətbiq olması ilə əlaqədar işsiz kimi qeydiyyatda olan şəxslərə birdəfəli ödənişlərin verilməsi davam edir. Vətəndaşlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin elektron portalından qeydiyyatdan keçərək maliyyə dəstəyindən yararlanırlar. Lakin vergi ödəyicilərinin eyniləşdirmə nömrəsi olan şəxslərə ödənişin verilməsindən imtina edilir. Buna səbəb kimi həmin vətəndaşların fərdi sahibkar kimi tanınması göstərilir. Report xəbər verir ki, adına VÖN olan şəxslərə birdəfəlik sosial yardımın verilməsindən imtina edilməsi böyük narazılıqlara səbəb olub. Minlərlə insan vergi orqanlarına müraciət edərək VÖN-lərini bağlatmağa çalışır. Lakin hər şey sosial müavinətlərin təyin edilməsindən başladı. Maraqlıdır ki, bugün adına VÖN olan bir çox şəxslər bir zaman sosial müavinətlərin alınması üçün bank hesabı astırmaq məqsədi ilə vergi uçotuna aldırılmış şəxslərdir. Bu, az təminatlı, yardıma ehtiyacı olan şəxslərdir ki, onlardan asılı olmayan səbəblərdən hansısa qaydaların tələbi əsasında VÖN astırmağa məcbur olub. Onlar sosial zərurətdən irəli gələrək bu addımı atıblar və sonra VÖN-lərini pasivləşdiriblər. Həmçinin hansısa müvəqqəti işləri yerinə yetirməkdən ötürü əvvəllər vergi uçotuna durmuş bəzi şəxslər öz fəaliyyətini müvəqqəti dayandırıb və ondan sonra ümumiyyətlə işləməyiblər. Nazirlər Kabinetinin qərarı isə başqa şey deyir. Nazirlər Kabineti koronavirus pandemiyası dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar işsiz kimi qeydiyyatda olan şəxslərə birdəfəli ödəmənin verilməsi şərtləri və qaydasının təsdiq edilməsi barədə 2020-ci ilin aprelin 7-sində 127 nömrəli qərar qəbul edib. Həmin qərarda birdəfəli ödəmənin verilməsindən imtina halları göstərilib. Bu hallardan biri aşağıdakı kimidir. Əri və ya arvadı sahibkar olanlara, aktiv böyünü olan və ya məşğulluq alt sistemdə əmək müqaviləsi bildirişi aktiv əmək müqaviləsi bildirişi olanlara. Beləliklə, qərarda çox aydın bir şəkildə yazılıb ki, birdəfəli ödəmə aktiv böyünü olan şəxslərə verilmir. Bəs ölkədə nə qədər qeyri-aktiv vergi ödəyicisi var? Bu məsələni aydınlaşdırmaq üçün İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinə müraciət etdik. Xidmətdən bildirdilər ki, bu gün ölkədə vergi qeydiyyatından keçmiş 1 milyona yaxın şəxs olsa da, onların yarıdan çoxu qeyri-aktiv ödəyicilərdir. Müxtəlif səbəblərdən vergi uçotuna düşmüş şəxslər illər ərzində heç bir sahibkarlıq fəaliyyəti həyata keçirməyib, hər hansı transaksiya aparmayıb, bəyannama və ya hesabat təqdim etməyiblər. Belə ki, Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş koronavirus pandemiyası dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar işsiz kimi qeydiyyatda olan şəxslərə birdəfəli ödəmənin verilməsi şərtləri və qaydasına əsasən fəaliyyəti dayandırılmış, yəni VÖN-ü passiv olan vergi ödəyiciləri işsiz şəxslər üçün nəzərdə tutulmuş birdəfəli ödəmənin alınması üçün müvafiq qaydada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət edə bilərlər. Qeyd edək ki, fəaliyyəti qeyri-aktiv olan şəxslərdən VÖN bağlatdırmalarını tələb etmək isə qanunsuzdur. VÖN-ün bağlanması qısa çəkən proses deyil və bu əsassız tələb həmin insanların belə çətin şəraitdə dəstəkdən məhrum edilməsinə gətirib çıxara bilər. Ümumiyyətlə, VÖN aktiv deyilsə, onun mövcudluğu birdəfəli ödəmənin verilməsi üçün kriteri olaraq qəbul edilməməlidir. Nazirlər Kabinetinin yuxarıda qeyd edilən qərarı ilə təsdiqlənmiş COVID-19 pandemiyası dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar işsiz kimi qeydiyyatda olan şəxslərə birdəfəli ödəmənin verilməsi şərtləri və qaydalarının 2.3.9-cu bəndindən də açıq aydın göründüyü kimi fəaliyyəti dayandırılmış, yəni VÖN-ü passiv olan vətəndaşların birdəfəli yardım üçün müraciət etmək hüququ vardır və heç kim onlardan VÖN-ün ləğv olunmasını tələb edə bilməz.